Azərbaycanda karantin rejimi 2020-ci il sentyabr ayının 30-u saat 0:00-a qədər uzadıldı. Sanitariya epidemioloji vəziyyətə uyğun olaraq avqustun 5-indən sərt karantin rejiminin mövcud olduğu şəhər və rayonlarda eləcə də ölkə üzrə bəzi məhdudiyyətlər aradan qaldırılıb və yumşalmalər təmin edilib. Həmçinin virusa yoluxma dinamikasına və mövcud sanitariya epidemioloji vəziyyətə uyğun olaraq Cəlilabad, Gəncə, Masallı, Mingəçevir, Yevlax şəhərləri və Bərdə, Qoramboy, Göygöl, Xaç Salyan rayonları 2020-ci il 31 avqust tarixindən etibarən sərt karantină rejimi zonasından çıxarılır. Burada Bakı şəhəri, Sumqayıt şəhəri və Abşeron rayonu ilə əlaqədar məsələyə gəldikdə isə, gördüyünüz kimi hələ ki bu üç istiqamətdə məhdudlaşdırıcı qaydalar qüvvədə olmaqda davam edəcəkdir. Bu da ondan irəli gəlir ki, hələ də mövcud göstəricilər və statistik göstəricilər çərçivəsində bu məntəqələrdə yayılma tendensiyası digər rayonlarımıza münasibətdə daha da yüksəkdir vədadır. Bu ona görə də nəticədir bu əla bizim rayonlararası əlaqələrin tam bərpa edilməsi ilə əlaqədar qərarların əlavə olaraq müzakirəyə çıxarılması və təkrar baxılması zərurətini ə, ortaya qoyur. Xatırladaq ki, yoluxma hallarının yüksək olduğu Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunda bəzi əlavə məhdudiyyətlər hələ də davam edəcək. Həmçinin sərt karantin rejimi mövcud olan şəhər və rayonlarda sentyabr ayı boyunca həftə sonları ictimai nəqliyyat fəaliyyət göstərməyəcək.